teşekkür ederim. Hoş gördük değerli tamaşaçılarımız. Qonaq canlıda, canlı canlı yeniden efirdeyik. Yeni Xəzər Ansamblu teşekkür ederim. Çok sağ olun, var olun. Her gün eyni vaxtda tamaşaçılarla salamlaşırıq. Maşallah, maşallah. İmkan yaratsaq. Belə deyirdi, Əli Səftər Bülbülə o qədər ifalar səsləndirər ki, inşallah məqamı sırası gəldikcə ifalarımız səslənəcək. Çünki bugünləri bizim sənətkar qonaqlarımız var. Gözəl canlı ifalarımız da olacaq, dəyərli qonaqlarımız birazdan təşrif buyuracaq. Hörmətli tamaşaçılar, doğum gününü bizimlə qonaq canlıda qeyd edən tamaşaçılarımız 010-250-1060 nömrəsinə SMS göndərin, zəng edin, bugünləri qonaq canlıda sizin də təbrikləriniz səslənsin və təbii ki, bugün də bolluca hədiyələrimiz olacaq məhz sizlər üçün. Doğum gününü qeyd edən hər kəsi təbrik edirik ürəkdən, yeni yaşınız, doğum gününüz mübarək olsun deyirik və mən vaxt itirmədən istəyirəm ki, qonaqlarımızı belə deyərdik, artıq oradakı masalardan bilirik ki, bizim qonaqlarımız kimlərdir, sənətkarlarımızı dəvət edim. Elə isə mən istəyirəm ki, Azərbaycanımızın xalq artisti Mənsum İbrahimov, Elçin Həşimov, əməkdar artistimiz Elnur Əhmədov buyursun. Gördük. Xoş oldu sizi görmək. Bayaq elə onu düşünürdüm ki, Mənsum müəllim, heç biz görüşə bilmədik. Çünki səfərlər maşallah o qədər çox idi ki, elə nə vaxt baxırdım ki, səfərdəsiz, xarici ölkələrdəsiz, ölkəmizi, dövlətimizi təmsil edirsiniz. Novruz bayramını bir sözlə xarici ölkələrdə qeyd etdiniz. Atəşə xanım, təşəkkür edirəm. Bütün xalqımızı salamlayıram. Bu bayram münasibətlə bir daha təbrik edirəm. Yeni verilişiniz uğurlu, xeyirli olsun. Dizayn da çox gözəldir, mən bəyək dedim sizə. Çox belə ürək açan, çox işıqlı və təbii ki, sizin verilişləriniz hamısı yaxşıdır. Var olun, var olun sizi kimi dəyərli sənətkarları dəvət edirik. Elçin müəllim sizi də xoş gördük, Elnur müəllim sizi də xoş gördük. Çox sağ olun, biz də bütün tamaşaçılarımızı salamlayırıq, gözəl musiqiçilərimizi salamlayırıq. Doğrudan da çox Mənsum müəllim dediyi kimi maraqlı verilişlər olur. Düşünürəm, bugün də tamaşaçılar. Biz beləyik, sizi kimi deyilik, qonaqpərvərik. Qonaq canlıyıq, qonaq canlı. Mən başa çıxdım siz nəyə vurursunuz, inşallah odurlar. Bağ mövsümü gəlir, bağa dəvət eləyərsiniz. Böyük məmuniyyətlə gözəl bir ifa əlbəttə ki, eşidəcəyik Mənsum müəllimdən. İnşallah. Sizləri, sizin yaradıcı heyəti. Yəni, sizin qonaqpərvərliyimiz bütün tamaşaçılara məlumdur. Artıq neçə illərdir. Mənim. Musiqiçi dostlar da salam verirəm, televiziya tamaşaçılarında. İnanıram ki, bir saat veriliş ərzində yaxşı. Bəli, gözəl musiqilər səslənəcək, səfərlərimizdən danışacaq, maşallah danışacaq sözlərimiz çoxdur, sonuncu konsertdən danışacaq, amma ifa ilə başlayaq, sonra davam edəcək. Ay gözəl nə vaxta qaldı, nə vaxta qaldı, ay gözəl nə vaxta qaldı. Tut soğuşdu, dərmədim payımı, budaqda qaldı. Hamı könül verib yara qovuşdu. Bəs bizim toyumuz nə vaxta qaldı, ay gözəl nə vaxta qaldı. Hamı könül verib yara qovuşdu. Bəs bizim toyumuz nə vaxta qaldı, ay gözəl nə vaxta qaldı. Hər axşam tarladan, hey, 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 qayıl
sevirəm söylədiyin söz düşərək mərcan tək bulaqda qaldı ay gözəl bulaqda qaldı yoxsa o sevirəm söylədiyin söz düşərək mərcan tək bulaqda qaldı ay gözəl bulaqda qaldı Müəllim, əyləşin, Elçin, Elnur dəvət edirəm, əyləşək. İnşallah, Mənsu müəllim, arzusunda olan hər kəsə toy nəsib olsun, Amin. Vaxtında nəsib olsun. Saxlamayaq. İnşallah, birazdan toylarımız da başlayacaq. Hamı arzusunda olan subaylar, bəylər, xanımlar, ailə quracaqlar. Nə vaxta qalsın deməyək. Bəli. Maşallah, səfərlər, birazdan o haqda da danışacaq. Səfərlərdən də qaydan kimi 24 martda Baharın Səsi adlı Heydər Əliyev sarayında konsert oldu. Birazdan onun görüntülərini də yayımlayacaq. İstirahət etmədiniz də, belə deyədik, bayram günlərində. Vallahi, səfərdən öncə də bizim Gəncədə, Gəncə Dövlət Filarmoniyasında, fevralın 28-də solo konsertim oldu mənim. Təbii ki, öz dostlarımla və Sədəflə Gülzar da orada iştirak elədilər. Çox maraqlı bir, doğrudan da, mən burdan bütün gəncəlləri salamıram, bayramları mübarək olsun deyirəm. Gəncəni biz çox sevirik, gəncəlləri də çox sevirik. Bəli, çox gözəl, mən sizə deyim ki, qarşılandı. Həqiqətən, çox belə ziyalılar, gəncənin rəhbərliyi, şəhid və qazı ailələri orada iştirak elədilər. Yəni, çox belə möhtəşəm bir, belə ürəyimiz olan bir konsert oldu elə bu bayram ərəfəsində. Görüntüləri də izləyirik, nə gözəl, möhtəşəm. Demək olar ki, bütün zal dolub. Və uqlarımı bilirsiniz də, yeni direktoru, bizim sənət dostumuz Ramil Qasımovdur və Ramil həqiqətən ora gedəndən çox böyük işlərə imza atır.
və müxtəlif sənət insanlarını ora dəvət edir, gözəl konsertlər təşkil edir. Allah razı olsun Ramil müəllim. Mən təşəkkürümü bildirmək istəyirəm. Mənim əziz sənət qardaşıma, sənət dostuma yəni. Ona görə deyirlər ki, güc birlikdədir. Əgər dostlar bir yerdə olarsa, nailiyyətlər də əlbəttə ki, bol olacaq. Yeri gəlmişkən Sədəfdən danışdıq. Mən istəyirəm ki, Sədəf Budaqovanı dəvət edim gözəl ifasıyla. Xoş gördük Sədəf. Xoş gördük. Maşallah, hər vaxtınız xeyir olsun. Səfərlərdən qayıtmısınız. Birazdan danışacağıq. Salamlayıram. Çox sağ ol. Dəyərli ustadımı salamlayıram. Sənətkarlarımızı salamlayıram. Xoş oldu. Çox sağ olun ki, bax belə sənətkarların əhatəsində məni də sahib seçib dəvət edəmişsiniz. Var olun. Gözəl ifa ilə davam edək. Sevə-sevə. Maşallah, maşallah, Sədəf,
Hər gün bir yeni ifa təqdim edir. Çox sağ olun, təşəkkür edirəm. Amma doğrudan da Məsum əlim, tələbələrin uğurlarına baxıb sevinirsiniz, bilirəm. Əlbəttə, o həqiqətən çox sevinirəm. Mən bütün gənclərin, istedadlı gənclərin bütün ifalarına Sədəf də təbii ki, son vaxtda çox fəallaşıb, mənim xoşuma gəlir əlbəttə ki. Elə maşallah Sədəf elə başlayandan fəal başladı, belə deyərdim. Amma Sədəf də şanslıdır ki, Məsum İbrahimov kimi ustadı var. Bax, mən o sözü deyəcəkdim. Çünki hər zaman dəstək, hər zaman yanındadır. Əlbəttə ki, Allah ömür versin, dəyərli sənətkarlarımız, Məsum müəllim, Elçi müəllim, Nur müəllim, Təyyar müəllim. İnanın ki, Aytəkin, valla bizim dərs prosesimizi izləsəniz, yəni o dərs istəmərsiniz ki, bitsin. Hər dərs prosesində dərslərimizdən, həyat fikirlərindən, hər şeydən söhbət edirik və hər zamanda biz çox şanslı tələbələrik ki, bax, biz belə sənətkarların əhatəsində varıq, bir səhnəni bölüşürük, ifalar edirik. Allah hər birini qorusun. Amin, amin. Məsum əlim, bəs tələbələrin mahnı seçimində nəsə fikirlərinizi bildirirsiniz, yoxsa özlərinə bıraxırsınız? Yox, təbii ki, özləri seçir, amma mənlə məsləhətləşirlər. Mən hər zaman deyirəm ki, təbii ki, birinci növbədə bunlar muğam ifasıdır. Yəni, xalq musiqisinə, daha çox o milli musiqilərə diqqət eləməlidirlər. Çünki biz onun daşıyıcılarıq hər birimiz, bu bizim arxadan gələn yeni nəslimizdir. Təbii ki, o unudulmamalıdır. Bizim o qədər gözəl xalq mahnılarımız var, o qədər gözəl təsnəflərimiz, bəstəkar mahnılarımız var ki, onlar təbliğ olunmalıdır. Mən düşünürəm ki, o olmalıdır. Uğurlar hər birinə, nə deyim? Növbəti biz sənətkarı dəvət etmək istəyirəm. Respublikamızın əməkdar artisti Təyyar Bayramov yenidən qonaq canlıda canlı-canlı qonaqdır. Buyursun Təyyar müəllim. Sevinirlər musiqiçilərimiz ki, Təyyar müəllim, birazdan canlı ifa olacaq. Ona görə repertuarlarına bir yenilik gətirirlər. Çox sağ olun, xoş gəlmişsiniz. Yenidən sizi xoş oldu görmək. Ətəcik hanım, əzizimiz, sizi də görəndə sevinirik, biz sevinirik. Biz ifaçılar, milli musiqi keşiyində dayanan ifaçılar. Çünki hər zaman milli musiqimizə, sənətimizə, sənətkarlarımıza xüsus diqqət yetirirsiniz. Onlara verilişlər həsr edirsiniz. Bugün də ustadımızın ışığında buradayıq bizim gözəl sənətkarlarımız, sənət dostlarımız. Allah sizi var eləsin. Məsum müəllim harada var? Demək, orada gözəl söhbətlər var, orada səviyyə var, orada mədəniyyət var, orada elm var, orada müəllimlik fəaliyyəti var. Məsum müəllim bizim başımızın tazıdır. Sağ ol, var eləsin. Gözəl ifa ilə buyurun. Mikrofonu verin, rəhmət olmasa. Çağattım bu yollarda, harda kaldın o vaxtlarda. Çağattım bu yollarda, harda kaldın o vaxtlarda. Bir çiçəyəm sonbaharda, saralıram yetim yetim. Bir çiçəyəm sonbaharda, saralıram yetim yetim. Bir çiçəyəm sonbaharda, saralıram yetim yetim. Ay gecikəm məhəbbətim. Bir çiçəyəm sonbaharda, saralıram yetim yetim. Ay gecikəm məhəbbətim. Bir könül var əmanətdir, acısı da şirin dərddir. İndi sənə sədaqətim, ay gecikəm məhəbbətim. Bir gözələ xəyanətdir, indi sənə sədaqətim, ay gecikəm məhəbbətim.
hicran gören gelsin, varsa cezam veren gelsin, derdi hicran gören gelsin. Mecnun gelsin, Kerem gelsin, desin nedir kabahatin. Mecnun gelsin, Kerem gelsin, desin nedir kabahatin. Mecnun gelsin, Kerem gelsin, desin nedir kabahatin. Ay gecikem mehebetin. Mecnun gelsin, Kerem gelsin, desin nedir kabahatin. Ay gecikem mehebetin. Bir könül var emanettir, acısı da şirin Çox sağ olun. Nə gözəl mahnı idi. Elə dinləyirəm, Məsum müəllim deyirəm, nə gözəl sözləri var. Maşallah, çox gözəl ifalar var olun. Yaxşı ki, sizi kimi sənətkarlarımız var. Sağ olun. Azərbaycan səhnəsində, sənətində. Allah hər birinizi var eləsin. Elə mən nəyə diqqət... Allah Bəhram müəllimə, Bəhram nəsil olaraq rəhmət eləsin. Görünə, şedevr mahnılar yazıb qoyub bizim milli musiqimizin ifasıları hər zaman ifa edirlər. Yaxşı ki... Gəlmişsiniz bu sənətə, Təyyar müəllim. Çox sağ olun, var olun. Ötən dəfə Məsum müəllim, bilirsiniz də, burada bir oyun oldu. Birazdan olacaq. Eç müəllim belə baxır. Çalışacağım ki, sizlə oynayaq. Bizim sirlərimizi öyrənmək. Tapa bilmədiniz, bilmədiniz, hə? Hansı sirlərdən söhbət. Demərəm, hə? O sürprizlər var birazdan. Çünki bizi izləyən tamaşaçılarımız var ki, doğum günlərini Məsum müəllim bizlərlə bərabər qeyd edirlər. İstəyirlər ki, elə özəl, gözəl təbriklər qonaq canlıda səslənsin. Və hədiyələr də boldur da. Hədiyələri də qazanmaq siz sənətkarlardan asılıdır. Yəni, siz istəsəz bizim qonaq canlı tamaşaçıları qazanacaqlar. Çünki bizim sponsorlarımız var ki, sponsorlarımızın da hədiyələri var. Doğrudan bu yaxınlarda ad gününü qeyd edən kimsə var? Bilirəm, Məsum müəllim oktyabrda qeyd edəcək. Təyyar müəllim sentyabrda. Sədəfin doğum günü keçdi. Elnur müəllim, Elçinəm. Aha, may ayında inşallah sizin doğum gününüzü mütləq qonaq canlı. Elçinəm, siz deyəm mi? Biz ikimiz də sentyabrda. Aha, hələ onda bizim ad günlərimizə var. Biz sentyabr ayında. İnşallah. Sentyabrda da çəkiliş olmur. Oktyabrdan başlayır da verilişdə. İnşallah. Maşallah, Məsum müəllim, səfərlərdən bayaq danışdım. Yəni, bilirəm ki, yanvardan bugünə qədər səfərlər və sonunda da bir konsert oldu. Baharın səsi konserti oldu. O da yaxşı, gözəl bir konsert oldu. Bizim opera teatrımızın bütün salistləri ilə bir yerdə.
Və bizim Heydər Əliyevin adını daşıyan böyük sarayımızda maraqlı bir konsert verəcəm. 24 martda. 24 martda. Mən sonra izləyəm o konsertdən görüntülərimizi. Varsa izləyək. Aha, izləyək böyük məmnuniyyətlə. Bu da fəalıydı Aytəkin xanım. O, ilk dəfə o Bərabaxı mənim əvvəlində, mən bu metr konsertlərində, dostlarım da bilir, bütün konsertlər xarici ölkələrdə də çalışır, amma tamaşaçıların ünsiyyəti olsun və oxusunlar. Və o qədər fəal oldular ki, ilk o sözümdən bütün zal özlə yerində oxudular. Elə diqqət edirdim ki, maşallah, hamının əhvalı gözəl idi, elə bayram əhvalı ruhiyyəsində. Zal oxudu, mən bütün təşəkkür edirəm o zalda iştirak edən bütün tamaşaçılarımıza. Və eyni zamanda fürsətdən istifadə edib, Ramazan ayı münasibətilə bütün xalqımızı, oruç tutanları, Allah oruçların, niyyətlərin, duaların qəbul eləsin. Allah xalqımızı əmin-amanlıqda saxlasın. Amin, amin. Məsuməm, nəyə diqqət edirəm? Konsertlərdə hər zaman tələbələriniz yanınızda olur. Hər dəfə biri məndən gedir, əlbəttə ki. Sədəf deyilə, maşallah, həm Gəncə konsertində oldu, həm Viyana konsertimizdə, Avstriyada iştirak elədi. Maşallah. Elnurla Elçi müəllim də həmişə yanınızdadır. Çətin deyil Elçi müəllim, yəni hər dəfə, bütün səfərlərdə, bütün konsertlərdə. Mənsum müəllim, hara məsləhət birsə, oradayıq. Baş üstə. Çünki bizim fəaliyyətimiz zaten bütün tamaşaçılar da bilir, artıq 30 ilə yaxındır ki, bir yerdəyik. Və bu səfərlərdə düşünürəm ki, ən başlıcası qazandığımız xalqımızın, millətimizin, dədə-babalarımızın bizə qoyduğu, miras qoyduğu bu musiqini dünyaya çatdırmaqdır. O məhz bizim boynumuza düşən missiyanı biz çalışırıq ki, Mənsum İbrahimovun rəhbərliyi ilə Qarabağ Muğam qrupu olaraq dünyanın hər bir nöqtəsində biz Avstraliyaya gedib, tam əks bir istiqamı xəritə baxımından deyirəm, coğrafi baxımından və Kuba Meksikaya getmişik. Demək olar ki, onların arasında çox az çəkib, 5-10 gün belə. Yəni, adaptasiya olmaq məsələləri var. Amma bizim üçün çox xoş olub ki, biz Azərbaycan mədəniyyətini getmişik, orada tərənnüm eləmişik. Hər zaman xoşdur bizim üçün. Bəli, xoşdur. Maşallah, bu yaxınlarda Viyana şəhərində də möhtəşəm bir konsert oldu. Bəli, o da çox maraqlı konsert oldu. Mən deməli, təşəkkür eləmək istəyirəm. Viyana'da Azərbaycan Mədəniyyət Mərkəzinin rəhbəri Leyla Qasımovanın təşkilatçılığı ilə və onun komandasının təşkilatçılığı ilə bu səfər baş tutdu. Orada bizim, deməli, martın 12-si, 13-ü və 14-ü, 3 tədbiri, 3 konsertimiz oldu. Təbii ki, onun biri Mədəniyyət mərkəzimizdə olan bir konsert oldu, çox möhtəşəm oldu, elə Sədəf də orada iştirak elədi. İkincisi, 10 müsəlman ölkəsinin təşkilatçılığı ilə Beynəlxalq Noruz Köhnə Kral Sarayında hazırda dövlət kitabxanasıdır. O zalda baş tutdu və üçüncü isə bu hansı ki Qarabağda bərpa işlərinin məşğul Avstriya şirkətləri var. Onların həm görüşü oldu orada, onlar öz Qarabağda gördükləri işdən danışdılar və biz də təbii ki, sonunda onlara bir konsert verdik. Mən fürsətlərin istifadə edib Leyla xanıma, onun komandasına təşəkkür edirəm ki, orada Azərbaycanımızın mədəniyyətini çox yüksək səviyyədə təbliğ edirlər. Bəli, Allah var eləsin. Həqiqətən çox böyük işlər görürlər onlar. Sədəf məsuliyyətli deyil, yəni doğrudan. Çox məsuliyyətlidir, həddindən artıq. Həm getmədiyim bir ölkə idi, Allah razı olsun, müəllim sağ olsun. Gedib gördüm, Mənsum müəllim, onu demək istəyir ki, görmədiyim ölkəni getdim, gördüm. Və daha çox o vardı ki, sənətkarlarımızla eyni səhnəni bölüşmək, orada uca səhv oxumaq şansım yoxdur. Sağ olsunlar. Hatta orada bir Leyli Məzurundan da bir biz, çünki axı bilirsiniz, bu il Füzuli ilidir. Biz bütün artıq konsertlərimizdə onu nəzərə alırıq. Orada Leyli Məzurundan bir kompansiyada Sədəflə bir qeyfə elədik, müəllim tələbə. Çox gözəl bir konsert tərsiyə gəldi. Sağ olsunlar, var olsunlar. Çox sağ olun, müəllim. Həm bir insan olaraq, həm bir... Üzr istəyirəm, Mənsum müəllimə. Yəni, həm bir insan olaraq, həm çox gözəl ailə tərbiyəsi görmüş bir qızımızdır. Allah xoşbəxt eləsin, Allah bəxtin versin. Və hər dəfə yolda biz gedəndə Mənsum müəllimin tələbələri ilə, mən bunu bir neçə dəfə demişəm, o dəqiqə heç kimin xətrinə dəyməsin. Yəni, hər birinin bu var, bizim Muğam Ümumiyyətlə sahəsində var.
Mən həmişə fikir verirəm, təyyar müəllimim, məsum müəllim tələbələri seçilir. Çünki onların biraz həm hər baxımdan, yəni görsən ki, hər şeyləri yerindədir. Mən tələbələrimizdən ustadlarımızdan bəhrələnmişik. Biz ondan sonra biz Yekaterinburg'a getdik. Və orada da mənim magistr tələbəm Ayşən Mehdiyevə muğam müsabiqəsinin qaliblərindən mən Efirdən Ayşəni də salamlayıram. Çox yüksək mədəniyyətli bir ifasıdır, həqiqətən. Öz mədəniyyəti ilə, öz ifası ilə ilk dəfə idi Ayşən bizlə yola. Mən hər dəfə bir tələbəmi aparıram, Ayşən ilk dəfə idi bizlə yola çıxırdı. Çox yüksək mədəniyyətli bir ifasıdır. Mən onun valideynlərinə təşəkkür edirəm ki, belə bir övlad böyüdüklər. Sizin yetirmələrinizdirlər də, Mənsum müəllim. Təyyar müəllim tələbə yox, həm də dostu, belə deyəcəm, Mənsum müəllim. Təyyar müəllim mənim kiçik qardaşım. Bəli, elə onu demək istəyirəm. Mənim ailəmin üzvüdür. Mən belə deyim də, bütün bu gənclərə öz yetirmələrimə Təyyarı bir axsaqqal seçmişəm. Həqiqətən, çünki onun həm də ilk ixtisası hüquqşünası olduğuna görə o gözəl təşkilatçılığı var. Təbii ki, öz sənəti bu günləri maşallah xalqımızın sevimli bir xanəndəsidir. Mən ona baxıb ancaq fəxr duyuram ki, deyirəm Allah qorusun, başqa söz demirəm. Və o da öz tələbələrinə qarşı mən o qədər onu sevinirəm ki, o qədər çox can yandırır ki. Artıq bu günləri... Sizin davamçınız, belə deyək. Bu gün, siz bu davam eləməlidir, bu belə olmalıdır. 2005 muğam müsabiqəsinin qalibidir, amma bu günləri onun öz yetirmələri bir neçə müsabiqələrdir ki, sonda bütün qaliblər Təyyar müəllimin tələbələridir. Təyyar müəllimin oğlu da sizin tələbəniz deyək. Bəli, Kənan da çox istedir, bilirsiniz də, o çox istedatlı bir ifasıdır. Bu gün bir balaca hələ ki, o keçid dövrünü yaşayır, konservatoriyada təbii ki, təhsil alır. Amma maşallah, o öz ifasını artıq xalqımızın qəlbində özünə məhəbbət qazandı. Nəinki xalqımızı elə dünyaya səs saldı. Bütün Türk dünyasında səs saldı. Həqiqətən, fəxrimizdir. Allah sağ olun, var olun. Yəni, mən bu müəllimlik peşəsini hər zaman, ümumiyyətlə, sənətə gəlişimi mən təkrar olsa deyim, mən hər zaman deməliyəm. Siz burada nə qədər sənətdə artsaq da, nə qədər tələbələr yetişsəm də, yenə mənim ustadım Mənsum müəllimdir və Mən sənətə gətirən Mənsum müəllimdir, təbii ki. Mən o dərsdə hansı tərbiyəni görmüşəm? Bilirsiniz, evlad ailədə hansı tərbiyəni görür, onu kənara yansıdır. Və dərsdə də o müəllimindən hansı tərbiyəni görürsə, hansı məsləhətləri. Mən deyək olar ki, Mənsum müəllimin məsləhətləri ilə bu həyatda, yəni bu sənətdə irəliyirəm. Sən sənətinə kimsə söz desə, sən onun cavabın sənətindən verəsən. Bir çox məsləhətlər var ki, çox gözəl məsləhətlər. Mən onunla demək olar ki, hərəkət edirəm. Bilirsiniz nəfərdir, həqiqətən. O kənardan, məsələn, öz tənbəl adamlar var. Məsələn, mən hamı istedatsız adam yoxdur bu sənətdə, hamı istedatlıdır. Amma görsünüz ki, tənbəldir də, işləmək istəmir deyən, görsünüz ki, onlara daş atır, nə biləm ki, öyle bunu tənqid edir. Təbii ki, səhv axtaran adam tapacaqdır. Hər bir işdə yaxşı cəhət də var, səhv də var. Amma yaxşı cəhətini görmək lazımdır, bilirsiniz? Hərdən olur ki, istedatsız insanlar, Mənsum müəllim, istəyirlər ki, elə söz-söhbətlə, dedikodu ilə, kiminsə bostanına daş atmaqla sənətə gəlsin də sənət yoxsa. Mənim tövsiyəm odur ki, təyyarlə onu demək istəyir ki, sizi haqlı və haqsız yerə, tənqid eləyənlərə cavab verməyin. Cavabınız, yaradcılığınız, ifanız olsun. Bəli, elə mən istəyirəm sizdən gözəl bir ifayla davam edək. Məmnuniyyətlə. Böyük məmnuniyyətlə. Uşaqcan oynardır biz bir bahçada əslə yorğun Salmazdın yada Dolaşıb yalaşı Çəmərlikləri Həvəslə toqladıq Tərçiçəkləri Doğanda günəş Çıxardı dəvən Həm sən həm də mən Qonşuduq Açanda günlər Qaçardıq çölə Verib əl-ələ Qonşuduq Qalbimin həm də Qalbimin həndəmi sənədən
caylarda qaçlar qoyanda onu əlimdən alıb qaçardım quş tək uçardım qonşudur bu əhvalatla soruşma nədir xoş xatirədir qonşudur Açmak isterim bugün kalbimle keçen sözüme keçen sözüme keçen sözüme ya We'll be right back.
Teşekkürler. Yeni Xəzər Ansambulu. Çox sağ olun. Sədəf, çox sağ olun. Maşallah, maşallah. Sədəfin mahnı repertuarı bir başqadır. Özünə uyğun belə şıltaq belə xanımdır. Adətən Sədəf gülər üzdə həmişə belə qal Sədəf. Çox sağ olun. Doğrudan da məsələn sənətdə də səhnə elədi ki, gözəlliyi sevir. Xüsusilə də xanımlarda, yəni ifa ilə, mahnılarla, repertuarla bərabər eyni zamanda da bir səhnə gözəlliyi olmalıdır. Yəqin ki, tələbələrdə diqqət edirsiniz mütləq. Yəni... Yox, təbii ki, mən o ifalarına görə seçirəm, gözəlliklərinə görə yox. Əsas bizim sahəmizdə təbii ki, birinci ifadır, amma o ifası özünə əlbəttə ki, diqqət eləməlidir. İfası nə qədər səhnədə sərbəst olursa, tamaşaçı onunla zövq alır əlbəttə ki. Bəli, amma səhnə mədəniyyətinə bilirəm ki, mütləq fikir verirsiniz. Hətta Təyyar müəllim müsahibələrində də deyib ki, mən səhnə mədəniyyətini Mənsur müəllimdən öyrənmişəm. Hər şey, mən deyim ki, məsələn, efirdə mən bütün izləyirəm əlbəttə ki, vaxtım olduqca, radioda, efir, televiziyalarda və mən hətta onların oturuşuna, danışıqlarına da qulaq asıram. Sonra özlərinə fikrimi deyirəm. Təbii ki, bəzən görürsünüz ki, gəncdir də, təcrübəsi olmur, görürsünüz ki, bir söz işlədir ki, hansı ki o tez də hələ, yəni olmaz. Hələ olmaz. Hələ, mən həmişə gənclərə deyirəm ki, siz hələ fikir bildirməyə tələsməyin. Siz çalışın, sənətinizi göstərin, sənətinizi öyrənin. O vaxt gələcək ki, o hüququ qazanacaqsan, xalq o hüququ sizə verəcək. Onun üçün təbii ki, fikir bildirəsiniz. Bəli, tamaşaçı qınağına səbəb olmamalısan. Təbii, təbii. Amma bizim tamaşaçılarımız var ki, doğum günlərini bizlərlə bərabər qeyd edirlər. Təyyar müəllim baxır ki, görəsiniz, indi bu dəfə nə olacaq? Yaxşı olacaq Təyyar müəllim. Alo. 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 Nərmin xanım. Bəli, salam əleyküm. Salam, xoş gördük sizi. Qonaqlarınızı salamlayıram. Mənə müəllimsi salamlayıram. Mən sizin tərəfdəşkəriyəm. Təşəkkür edirəm. Var olasınız. Çox sağ olun. Çox sağ olun. Nərmin xan, bugün sizin doğum gününüzdür. Bəli, bəli. Bugün mənim doğum günümdür. 25 yaşım olur. Təbrik edirik. Çox sağ olun. Təbrik edirik. Çox-çox təbrik edirik sizi. Doğum günü olan... Təyyar bəy, mən də sizi salamlayıram. Çox sağ olun, çox sağ olun. Salamlayıram sizi. Sağ olun. Təbrik edirik sizi. Və Nərmin xanım, yəqin ki, bu günləri qonaqcanlıdan hədiyə qazanmaq istəyirsiniz. Necə? Hədiyə qazanmaq istəyirsiniz bu gün, əgər bizə... Bəli, bəli, istəyirəm, əlbəttə ki, istəyirəm ki, mənim üçün hədiyə qazandırırsınız. Doğum günü daxı. Mən indi bildiklərimdən deyəcəm, yəni ki, bizim yəqin ki, sənətkarlarımız etiraz etməyəcəklər. Nərmin xanımın... Elnur müəllim, hədiyə qazanmağını istəyirsiniz? Doğum günüdür bugünə. Təyyar müəllim, istəyirsiniz? Əlbəttə. Əlbəttə ki. Əslində, ad günü olana hədiyəni verərlər, qazandırmazlar. Yox, bizim verilişimizin şərtlərindəndir ki, gələn sənətkarlar, sənət insanları qazandırır tamaşaçılarımızı. Necə məsələ? Aha, biz nəyək, istəyirik ki, qonaqlarımız... Ümumiyyətlə, Mənsur müəllim, mən nəyə də diqqət etmişəm? Sənət insanları bizdə İstəyirlər ki, tamaşaçılar hədiyə qazansınlar var güclərindən, əllərindən gələn edirlər ki, tamaşaçımız qazansın. Elnur müəllim, bilirəm ki, bilirəm deyəndə bunu görürük, bayaq da diqqət etdim ki, Mənsur müəllim ifa edəndə siz də bir o ifada kömək olursunuz, ifa edirsiniz, qəşək səsiniz var. Hə, bax, Sədəf də təsdiqləyir. Nəyə ki, burada? Elnur müəllimə çox qəşək səsi var. Xarici ölkələrdə, böyük konsert salonlarında biz Elnur müəllimə adil ayrıca bir mikrofon qoydururuq. Orada müəyyən yerləri, xor yerləri, pek vakalları, ikinci səsləri Elnur çox gözəl də ifa edir həqiqətən. Bax, bunu mən demirəm. Mənsur müəllim də buradadır. Mənsur müəllim də istəyir tamaşaçımız qazansın. Biz də istəyirik. Və Təyyar müəllim tar sinifini bitirib, tar məktəbində. Eyni zamanda musiqi alətlərini çox gözəl... Ağdamda, yox, gözəl boynuma qoymur. Ağdamda mən tara gedirdim. Müəllimim də Aydın Mihrəliyev idi. Salamlayıram buradan. Yəni, sonra o babasının bir qabalını, bir əsrdən çoxdur yaşayır Mənsur müəllim o qabalın. Bahadur Mihrəliyevin o qabalı mənə hədiyə elədi. Sadəcə olaraq, mən o tar sinifinə nəyə gedirdim? Təbii ki, indiki ağlım olsaydı, mən hər gün gedərdim o müəllimin, belə deyim də, dizinin dibində oturardım. Bizdə çörək muzeyinin yanında, belə deyim də, o belə basma marojinalar satırdılar. Vallahi mən o marojinanın, belə deyim də, həvəsinə gedirdim o tar sinifinə. O dondurmaya görə getmişsiniz tar sinifinə. Neçə əl oxudunuz, Təyyar müəllim?
5 yıl. Həvəsim oxumağa idi. Mən deyirdim oxuyum. Atam Allah ilə nərizə rəhmət edir. O deyir ki, bacımla məni tara qoymuşdu. Bacımın qarmona. Ki, yox, musiqi aləti öyrəcəyəm. Musiqi aləti öyrəcəyəm. İndi dondurmaya görə 5 yıl tar məktəbinə getmişsiniz. Bizim tamaşaçımıza görə də. Yox, məsələ burasındadır ki, mən tam 5 il gedə bilmədim. 2 il təhsil aldım. Sonra biz uşaqlığımızı yaşamadıq ki. Uşaqlıq sevinci görmədik. Biz o topla, tüfəklə, nə bilim, o mərmilərlə oynadıq. Amma indi çox şükür, əhvalımız yaxşıdır. Əlbəttə, əhvalımız yaxşıdır. Hansı musiqi alətində ifa edə bilərsiniz ki, Nərmin xanım qazansın? Xaç edirəm, mikrofonunu elə bilək, o biri mikrofonu götürək. Bayaq qeyd elədiyiz, ümumiyyətcə, oxumaq barəsində. Ümumiyyətcə, burada hamı bilir ki, bunu ki, uşaq yaşlarında musiqi məktəbinə sənət qəbulunda hər bir uşağın, belə deyək də, musiqiyə həvəsi olan uşağın istedadını yoxlamaq üçün tələb olunan şərtlər var. Onlardan biri uşağın mahnı ifa eləməsidir, bir də ki, şeir söyləməsidir, bir də təbii ki, uşağın ritmini yoxlayırlar. Yəni, burada hər birimiz profesional musiqiçi hamı bacarır burada oxumağı. Yəni, biz Nərmin xanıma görə xahiş edirik. Əgər Nərmin xanımın qazanmağını istəyirsinizsə, ifa edəcək. Sponsorumuzdan. Sponsorumuzdan, buyurun. Təhər müəllim, siz də zəhmət olmasa. Maşallah, orada bizim musiqi alətlərimiz var. Siz qarmonda ifa edin. Elnur mənim ilə qazandıracaq ki, elə mənim də vəzir. Yaxşı, onda Elnur mənim, buyurun. Məsum mənim, icazə verirsiniz. Yox, sənə nə istəyirlər? Siz, Məsum mənim başqa. Bir ağız oxu. Qalanda bir ağız oxu da. Elə abdil mübarəsə də. Məsum mənimin oyunu başqadır, Elnur. Mübarə Nərmin xanım, ad günün mübarək, ad günün mübarək, adım ad günün mübarək. İç baharım, iç yazımsan, bəxtimdəki ulduzumsan. İç baharım, iç yazımsan, bəxtimdəki ulduzumsan. Şad günün mübarəkdi mübarək, ad günün şad günün mübarəkdi mübarək, ad günün mübarəkdi mübarək, Nərmin xanım ad günün mübarəkdi mübarək. Nərmin xanım, görürsünüz, Elçin müəllim də ifa etdi sizə görə, Elnur müəllimlə bərabər. Bugündən sonra biz oxuyan kimi çağıracaq. Məncə də, növbət dəfə mən sizi ifaçı kimi dəvət edəcəm. Əslində, mən bir şey deyim, efir vasitəsilə mən gözəl bəstəkarımız xalq artisti Aygün Səhmədzadəni ürəkdən salam verəm, öz adımdan, dostlarımızın adından. Mən Aygün xanımın bir çox mahallarında ifa eləmişəm, yəni kamança ifaçısı olaraq. Elə bildim. Aygün xanım bir dəfə qulaq astı səsimə, dedi ki, gəl sənə bir mahnı yazım, mahnını ifa elə. Dedim, yox, sən alın, mənə işə salmayın Aygün xanım. Minnətdarlığımı bildirirəm. Mən görünür Allahın vergisidir. Yox, çox qəşəng aldım. Elnur müəllimin balasıdır. Evin balamızda oxuyor, maşallah, istedadlı olan. Bilirəm, bizim xoşbaxt sabahlar verilişində dəvət olunublar, istedadlarını görmüşük. İnşallah növbəti dəfə. Nərmin xanım, sizi təbrik edirik. Siz bu günləri bizim baş sponsorumuz Çempion çayından çay qazandınız, inşallah. Görək bizə nə deyir, bizi təlbiyyə. Bəyəndiniz nə insanı, əlbəttə? Çox bəyəndim, çox sağ olun. Yəni, belə bir gündə, belə bir sürprizə mən heç gözləmirdim. Bundan böyük hədiyə yoxdur, mən sizə deyirəm. Ən böyük hədiyə ilə budur. Var olun. Çox sağ olun, bizimlə bərabər doğum gününüzü qeyd etdiniz, bizimlə bərabər ümumiyyətlə doğum gününü qeyd edən hər kəsin ad günü mübarək olsun. Mənə gəl ki, Nərmin xanımı bu hədiyə qan elədi. Yox, təyər mənim, gələn dəfə sizi dəvət eləyəcəm, qarmonda ifa edərsiniz. Bu günləri yaxşı, Elçin müəllim yaxşı bitirdi işləri. Qoy tarikamanı ustası çalsın, naşının çalmağı telə zərbədir. Allah var eləsin hər birinizi. Və Məsum müəllim, İstəyirəm Yekaterinburq səfərindən danışım. Bayaq qeyd etdiniz Ayşənlə bir yerdə və Elnur müəllim də, Elçin müəllim də hər zaman kimi sizinlə bərabər idi, gözəl bir səfər idi. Biz deməli, martın 16-sı, 19-u arası Yekaterinburqda səfərdə olduq. Deməli, oradakı bizim baş konsulluğumuzun dəvəti ilə görüntülərimizdə gedir. Və eyni zamanda UNESCO-nun Azərbaycan üzrə Milli Komissiyasının
birgə təşkilatçılığı ilə böyük bir Noruz tədbiri baş tutdu əlbəttə ki. Mən buradan o baş konsulumuz Şöhrət Mustafayevi salamlayıram. Onu komandasına birgə təşəkkürümü bildirmək istəyirəm ki, çox möhtəşəm təşkilatçılıqdır və eyni zamanda bu UNESCO-nun Azərbaycan Üzrə Milli Komissiyasının deməli rəisi şəxsən Seymur müəllimə şəxsən təşəkkür etmək istəyirəm ki, bu gözəl tədbirə görə. Həqiqətən çox maraqlı. Bax görürsüz necə o bəli. Bayram yalnız oldu. Bəli. Əsl Novruz bayramı. Və orada çox sakitcə bizim oradakı oxuyan tələbələrimiz çox fəal iştirak elədilər. Biz orada yumurta döyüşdürdük yollarına. Bizim milli yeməklərimiz deməli orada təqdim olundu. Şah pulov, sonra belə pulov, ondan sonra dolmaş, şəkər bura, paxlava, səmənlilərimiz. Çox təşkilatçılıq çox yüksək səviyyədə idi sözün əsl mənasında. Maraqlı bir, yəni Noruz orada biz dostlarımızla birgə yaşadıq yəni. Allah sizi var eləsin, Məsum müəllim. Hər zaman belə... Və öz orada, deməli, seçkinin sonuncu günü idi. Həmən günü Rusiyada prezident seçkisi bitdi və Vladimir Putin də seçildi və orada, deməli, Rusiyanın dövlət xadimləri. Deməli, qubernatorun birinci babini, sonra deputatlar və onlar da çox yumurta döyüşdülər bizim milli adətlərinə. Novruzumuzu qeyd etdilər. Çox, yəni, çox xoş sözlər dedilər əlbəttə ki. İnşallah, inşallah səfərləriniz bilirəm ki, qarşıda da çoxdur. Maşallah, enerjiniz həmişə bol olsun. Sağ olun, teşəkkür edirəm. Amin, inşallah. Amin. Tərməm, sizin gözəl bir ifanızdan davam edək. Neçə mənim Bir ömrün senin aşkına
Təşəkkür edirəm. Tər müəllim var olun, olun. Səsinizə qüvvət. Bu da mərhum sənətkarımız Bəhram Nəsibovun bəstəsidir. Allah çox gözəl ifa etmişsiniz, maşallah. Çox sağ olun. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun. Doğrudan da xoş oldu. Maşallah, maşallah. Səfərlər də çox idi. Elə istəyirdik ki, Mənsur müəllimlə görüşək, bir o səfərlər haqqında danışaq. Hər zaman uğurlarınız bol olsun, daimi olsun. Həmişə mehriban olun. Mən dəfələrlə Mənsur müəllimə də demişəm ki, Mənsur müəllim doğrudan da elə bir müəllimdir ki, hər zaman tələbələrinin yanındadır. Heç zamanda ayrı seçkili yetmir, belə deyərdik. Bir dəfə Sədəflə gedəndə səfərə, bir dəfə Gülizar gedir, diqqət etmişəm, bir dəfə Arzu gedir, bir dəfə Aytən gedir. Həmişə belə mehribəli, Günay, Aytən. Ona görə müəllim... Ədalət hissi deyə istəmirəm pozulsun. Hər dəfə xanım tələbələrimdən birini götürürəm özümdən. Və hamısından da razıyam, hər birindən. Çünki o, bu havanı siz yaratmışsınız, Mənsur müəllim. İki növbədə gözəl insandır. Yəni, bu, estağfurullah, tərif kimi alınmasında. Gözəl şəxsiyyətdir, gözəl sənətkardır. Həm də ki, öz tələbələrinin mənəvi atasıdır. Yəni, o, öz hər tələbəsinə öz övladı kimi baxır. Ona görə də hər zaman Mənsur müəllim doğrudan söz nəsil mənasında həm bizim... Böyük qardaşımızdır, məsləhət yerimizdir, nümunəvi bir insandır. Allah qorusun. Bəli, Allah var eləsin, Mənsur müəllim. Xalqımızın fəxridir. Nə yaxşı ki, varsınız səhnəmizə, sənətimizə belə tələbələr yetişdirirsiniz. Əsas odur ki, bayaq da qeyd etdik, gözəl səhnə mədəniyyətləri, o birlik nədir, dostluq nədir, hamısı bir-birindən bütün tələbələr mehribandılar, maşallah. Tək əldən səs, atalar söz, tək əldən səs çıxmaz. Hər şeyi mən o öz, bax, komandamızdan, dostlarımdan birgə eləmişəm, onu davam edirəm. Ona görə ki, nə uğur varsa, o səmimiyyətdə, o birlikdə, o mehribansılıqdadır. Mehribansılıq, səmimiyyət olan yerdə ruzi bərəkət də var, dostluq da var və inkişaf da var. Bəli. Mənsur müəllim, bir məqamı da istəyirəm. Mən belə bütün derin məsələləri və ətrafımı maraqlandıram. Maşallah, maşallah, illərdir səfərlərdəyik. Amma son illərdə artıq biz səfərlərə alın açıq, üz açıq, qalib xalq kimi gedirik. Məhz orada münasibət fərqi varmı? Əvvəl necə idi, indi necədir? Çox fərqi var, Aytəkin xanım. Mən indi, bax, gələndən sonra hər yerdə deyirəm ki, mən artıq hər yerdə birliyimizin şahidi olaram. O xarici ölkələrdə yaşayan bizim soydaşlarımız, onların o üzlərindəki o gözəl, o qürur verici ifadə, o bir-birinə olan mehribansılıq, bizim dövlətimizə, vətənimizə olan münasibətlərim, bayrağımıza olan münasibət. Artıq o üç rəngli bayraq hər bir vətəndaşımız üçün müqəddəsdir. Bax, onu mən istəyirəm. Çünki onun uğruna biz minlərlə şəhid veririk. Bəli, bəli. Və onun nəticəsində bugün bayrağımız Qarabağımızın bütün güşələrində dalğalanır. Bayram tonqalarımız qalanır. Valla, bəlkə də sözlə ifadə eləmək, bəlkə də təkrarçılıq çıxır. Amma o hissi biz dönə-dönə yaşayırıq. Bəlkə yuxumuza girə bilməzdi ki, yadınızda da siz Ağdama getmişdik sizlə. Bəli, bir neçə dəfə. O təpənin üstünə çıxdıq, Soltanpur təpəsini. Oradan o Şahbulağa biz baxdıq, orada görsənirdi də Şahbulaq qalası. Həsrətlə baxırdı ki, arzu edirdik ki, sizlə bərabər ki, o gün olsun ki, biz ona gedək. Artıq bugün biz oradayıq. Noruz tonqalları orada qalırıq biz. Nə gözəl. Var olun hər zaman. Təyər müəllimin də hər zaman bir sözü var idi ki, mən muğam ifa edəndə, Qarabağ şikəstəsini ifa edəndə düşünürəm ki, Cıdır düzündə həmin Qarabağ şikəstəsini ifa edirəm. Arzunuza çatdınız, orada Qarabağ şikəstəsini ifa etdiniz, Təyər müəllim. Əlbəttə, ilk olaraq, yəni belə oldu ki, dekabr ayının 22-sində soyuq şaxtalı bir gündə orada əskərlər o Cıdır düzündə bizim o Şuşamızı azad edən, Qarabağımızı azad edən o cəngavər əsgərlərimizin qarşısında ifa elədim. Şuşan dağları hər zaman ifa eləyirdik. Yəni,
Cabbarın xanın səsi, Arifin xoş nəfəsi, Qarabağda səslənsin Qarabağ şikəstəsi. Artıq ilk dəfə olaraq mən orada oxudum, Qarabağda səsləndi Qarabağ şikəstəsi. Təbii ki, bu xoşbəxtdir. Bugün Ağdamımızın mərkəzində möhtəşəm bir muğam mərkəzi tikilir. Və orada bizim də təkliflərimiz var, təyyarla mənim. Və biz də dəvət elədilər. Dövlətimiz dəvətə tikir. Çox möhtəşəm. Onun haradasa bir 1000 nəfərlik amfiteatr olacaq. İnşallah. 635 nəfərlik böyük zalı, hər şərait, hətta orada biz Leyli Məcnun operasını göstərə biləcəyik. Beynəlxalq muğam festivalları ora təbii ki şahidlik eləyəcək. Və bugün Füzulidə bilirsiniz ki, artıq insanlar məskunlaşıb, orada məktəb açıldı, incəsənət məktəb açıldı, orta məktəb açıldı. Və düşünürəm ki, inşallah bütün bölgələrimizdə möhtəşəm, elə birinci ilə ağalı tikildi əlbəttə ki, müasir təbii ki, bir, o qəsəbə tikildi. Laçında bu günləri insanlar bizi yaxşayırlar, bayramı orada qeyd olur, orada toy olacaq. Bəli, ikinci toyda, yəçimən, biri Füzulidə, biri Laçında. Bəli, artıq iki dəfə gözəl möhtəşəm toylar. Yəni, böyük qayıdış artıq başlayıb, inşallah Şuşaya gözlənilir ki, inşallah bir yaxında da sakinlər orada məskunlaşacaqlar. İnşallah, inşallah. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun, var olun, xoş oldu. Bugünləri burada biz, belə deyərdik, uğurlarımızı bölüşdük. Yəni, o səfərlərdən olan maraqlı söhbətləri etdik. Sədəf bugünləri elə əyləşib. Belə, Sədəf, növbəti səfərin haradır? Bəlkə sən də biri o haqda. İnşallah. Allah nəsib eləsin, Allah qismət edin. Məsum, mən bilirəm ki, siz bürçlərə də çox inanırsınız. Hər zaman deyirsiniz ki, bütün addımlarımda tərəzi bürcə olduğum üçün ölçürəm, biçirəm, düzgün addım atıram. Bəli, mən yəni, belə deyim də. Ona görə də səhv etmirəm. O tərəzi olduğuma görə, o daxilimdə bir balanslı tərəzi, həmişə o tarazlığa diqqət edirəm ki, heç vaxtı haqsızlıq, ədalətsizlik olmasın. Yəni, mənim əsas devizim səmimiyyət, yəni o haqqın yanında olmaqdır hər zaman. Mən biləm ki, siz də tərəzi bürcüsünüz. Bəli. Siz bəyəxsiniz, məsum, mənim tələbələrinə dəstək, öz tələbələrinə dəstək deyir. Bütün digər ustadların tələbələri də ki, Mənsum müəllimə müraciət edirsə, o müsbət fikir alır. Bir də Mənsum müəllimin yanında o ifasılar olur ki, yəni birdən görürsünüz, Mənsum müəllim çox tələbəsi var, amma meydanda deyil. Ümumiyyətlə, mən də Mənsum müəllimin o prinsipinə əməl edirəm. Kim üzərində çalışır, kim bu sənətin doğruludursa, həmişə də müəllimimizin yanında olmuşuq. O deyir, əminiz də mən, dayınız da mən, yəni arxanızdayım, amma siz üzərinizdə çalışın. Bəli. Sizin tələbə var ki, gedir bütün günü yatır, elə bilir ki, müəllim onu bütün günü prodüserdir, onu hər yer aparmalıdır. Amma mən baxıram ki, o tələbəni ki, mən çox istəyirəm ki, əzizimdir, o diyanmır, özlərində çalışır, yeni-yeni rep yazır ki, müəllim, bax, bu qədər mahnı yazmışam, bu qədər ifa eləmişam, görürüm, özü də fəaldır, efirlərdədir. Siz dəstək olursunuz və özü də... Təbii, mən hər kəsə dəstək, hər birinə dəstəyim, hər biri istidatlıdır, amma kim ki çalışmır, artıq onun öz günahıdır. Bəs Təyyar müəllim niyə heç zaman düşünmür ki, Məcnun obrazını səhnədə canlandırsın, hə, Mənsum müəllim? Demirsiniz, məsləhət vermirsiniz. Mən sizə deyim, Təyyar istəsə hər şey oxuya bilər. Sadəcə olaraq o öz, və mən gördüm ki, çox ağırlı fikir. Çünki Təyyar bugün bizim operamızın ən belə fundamental Şah İsmailidir. Bəli. O səsinin xarakterinə görə ki, o obrazı daha çox özün olduğu. Məsələn, mən Şah İsmaili hazırlamışdım, şəxsən mən. Hazırladım. Qalmışdı ki, artıq səhnə mizanları. Mən oxudum, düşündüm. Dedim ki, artıq bu mənim üçün olacaq oxumaq xatirini oxumaq. Çünki mənim səsimin xarakterinə uyğun deyil. Mən ona imtina elədim. Əslində oxuya bilərdim, ha? Ya, səsim... Mən düşündüm ki, mən özümü Şah İsmaildə görmədim. Mən səsimi Məcnuna daha çox uyğundur. Məhz mən Təyyarə hətta dedim ki, bəlkə sınıyasın, dedi ki, xeyr müəllim. Mən özümü Şah İsmaildə görürəm. O, sənətkarın, sənətkarın o əsəri ilə yaradır. Özün harda görə bilirsə, o böyük, hər kəs onu eləyə bilmir. Adam var, deyir ki, o mən hər yer, hər şey oxuya bilərəm. Amma o yaxşı şey deyil. Amma Şah İsmail obrazının çox yaraşır. Yeganə ifaçısıdır, Təyyar müəllim. Allah var çox yaraşır. Obraz da, səsi də, yəni xarakteri də. Mən bütün uğurlarımı, hətta mən müəllimə borcluyam, ustadıma borcluyam və iki gözəl sənətkarlarımıza borcluyam ki, onlar da mən hər zaman özümə ustad hesab eləyirəm. Səsdə Məcnun hazırlayırdı, ha, onu da deyir. Mən hazırdım, Məcnun tam hazırlayırdı. Sonra özü dedi, özü deyir ki, müəllim, dedi müəllimə deyin ki,
məni məcnuna qoşmasın. O elə oxuyur ki, mən onu elə onu qorumaq istəmirəm. Belə onu böyük böyükdür. Çox gözəl oxuyur. Niyə oxumurdu ki? Yəni mən onu deyim ki, yəni həqiqətən biz onu indi birinci dəfə deyirəm bunu, açıldı deyirəm. Aha görə birinci dəfə. Yəni doğrudan biz hazırlayırdıq bu məcnunu, hazırlayırdıq Mənsur müəllim məsləhəti ilə. Biz oturduq da, işlədik də, onu əslində işləməyə ehtiyac yox idi, o hazır idi. Çünki həm də İbn Sənam oynuyurdu, o artıq obrazın içindəydi. Biz tələbəlikdən biz tələbəlikdən oradaydı. 2005 muğam müsabiqəsinin qalibi olandan sonradakı xüsusi olaraq Təyyar Bayramov üçün bütün səhnələr hamısı açılmışdı. 2009-cu ildə də Grand Prix tutduq Təyyarla ilk dəfə. Beynəlxalq muğam müsabiqəsində Grand Prix qazandıq. Yəni ilk birinci keçiriləndə Təyyar Bayramov qazandı və o sonra özü gəldi bir dəfə mənim dəqiq yadımdadır. Biz rayona gedirdik. Bir dənə tədbirə gedirdik. Gəncə istiqamətində. Dedi, mən sizdən xahiş edirəm, müəllimə deyin ki, mənə o nə desə mən onu eləməliyəm. Amma mən məcnun kimi mən müəllimimi görürəm. Mən oxuyaram onu, oxumaq xətrin olacaq. Qoyum, elə mənim obrazım Şah İsmaildir. Doğrudan bəlkə elə Mənsur müəllimə görə o... Yox. Təbii ki, siz elə olmamalısınız ki, salist hər bir obrazda oynamalıdır. Mən təşəkkür edirəm bu böyük sənətkarlarımıza ki, özlərindən sonra mən Elçin müəllimindən işlədim. Daha sonra yenə onların məsləhəti ilə, Mənsur müəllim məsləhəti ilə onların tələbələri Rəşad İbrahimov, Təbriz Yusufov artıq biz 12 ildir. 12 ildir bir yerdə yollarla da. Yenə o bir ənənədir ki, o Mənsur müəllim deyirib, 30 ildə yaxındır bir yerdə. Bu elə-belə bir şey deyib, elə deyib də. Qardaş-qardaşla bir də görürsünüz, yola getmir. Məsələ burasındadır. Orada sədaqət varsa, orada səmimi, təbii bağlantılar varsa... Əsas səmimiyyət. Əsas odur. Yola çıxırsan da, çünki yol çətin məsələdir. Dostunu yolda tanıyırsan. Siz də çox olmuşsunuz yolda. Siz yolda görsən, çox adam gedəndə gülə-gülə gedir, qaydanda küsülü qaydır çox. Çünki yolda əziyyət də var, çatışmayan cəhət də var. Və o fədakarlıq lazımdır. Bilirsiniz, hər kəs özünü düşünsə, o yoldaşlıq olmayacaq. Hər kəs yanındakı yoldaşını düşünməlidir, birinci növbədə. Təbii ki, birinci növbədə yanında bir xanım varsa, məsələn, bizim qrupda belədir. Hamı o xanıma diqqət edir ki, onun üçün rahat olsun, deyək ki, əlindəki çantası götürürlər, onun yerinə, hər yerdə otuzdururlar ki, o rahat. Bizim adət ənənəmiz var da, biz belə görmüşük böyüklərimizdən. Biz də çalışırıq ki, həmişə bir-birimizə qayğı göstərək. Çox sağ olun, var olun. Təşəkkür edirəm bir daha. Musiqiçilərimizə də təşəkkür edirəm. Yeni Xəzər ansamblı və qonaq canlı verilişini sevə-sevə izləyən tamaşaçılarımıza da təşəkkür edirəm. Hər zaman bizi izləyirsiniz və bir daha çox sağ olun. Sonunda, Mənsur müəllim, gözəl bir canlı ifa ilə sağ olaşaq. Dağlarda duman gözəl Qaşların kəmalı gözəl Dağlarda duman gözəl Qaşların kəmalı gözəl Hüsnünə yesbi söz olmaz Gözləri yaman gözəl Hüsnünə yesbi söz olmaz Gözləri yaman gözəl Kesmey olmaz bu göz kaşta Alıttır ağlamı baştan Kesmey olmaz bu göz kaşta Seni ben yaman sevirem Ürekten candan sevirem Seni ben yaman sevirem Ürekten candan sevirem Mene gel eyle vefa yar Aşık etme cefa yar Mene gel eyle vefa yar Aşık etme cefa yar Söğütler başına yendə Sənə mən yarımı deyəndə Söğütlər başına yəndə Sənə mən yarımı deyəndə
canlan sevirəm. Səni mən yaman sevirəm. Ürəkdən canlan sevirəm. Mənə gəl eləmə fayar, aşıq etmə cəfayar. Mənə gəl eləmə fayar, aşıq etmə cəfayar.